Bəli, bildiyiniz kimi əlhəmdülillah gəlmişik bu günləri Səlyan şəhərindəyik. Zahir əmi, Allah razı olsun, Əli qardaşımız məlumat verdilər ki, belə bir ailə var. Hansı ki, qardaşımız yetimdir, ehtiyacı var ki, müalicəyə. Lakin imkanı yoxdur. Gəldik ki, bugün Qurtuluş Reabilitasiya Mərkəzi olaraq çöldə narkoman qalmasın. İnşallah aparaq qardaş da sağalsın, gəlsin, cəmiyyət üçün, ailə üçün, dövlət üçün faydalı bir şəxs olsun inşallah. İnşallah. Var olun. Allah köməyiniz olsun. Allah sizdən razı olsun. Gedək Ceyhun müəllim. Gedək baxaq qardaşın vəziyyəti nə yerdədir. Gəl. Bismillah. Salam aleyküm. Hoş gördük kardeş. Salam aleyküm. Salam aleyküm əzizim. Allah sana olsun. Allah sağ Allah son nəfəsə qədər ayıq saxlasın. İnşallah. Çıkacak o tarafa. Salam aleyküm abi. Hoş gördük Ceyhun. Tamam. Hazır düşmək istəmişsiniz, siz çıxa bilərsiniz hələ. Əhməd qardaşın atasısınız? Yox, atası Əhməd necəsən qardaş? Salamatdır abi. Allah köməyiniz olsun mənim. Allah sizdən razı olsun. Elə ayaq durduz mənə yan əşiyi başınız olsun. Yəni kəsib olanam da indi bir gün olanda 10 gün olmur beləsi. Ailə də şey. Qardaş, mütəmadi nələrdən istifadə edirsən? Tamam sən nə işədir? Nə işə, ən çox ona mən nə işəsən? Bakıda axırıncə bir dəfə 2 dəfə eləmişəm, patı ya. Patı, kakos. Patı, kakos. Patı, metamfetamin. Neçə yaşın var qardaşım? Mən 38. Neçə vaxtdır mütəmadi narkotiklərdən istifadə edirsən? Yəni ailə valla gedənlər beləsi. Necə? Ailəm məsələsin getdi, balalar evimdə də ailəm dağıldı. Ailən nəyə görə dağıldı? O həmin vaxtı narkotik eləmirdi. Açıqda, yəni heç bir narkotik istifadə eləmirdi. Yox, həmin Nə vaxtı işə heç bir şey də, abi, heç nə siqaret, nə bir şey. Ailə gedəndən sonra oturdum siqaretə, hay, ayğım tutamıram axı, nəsə çəkdikcə siqareti bədən. Maddiyalar bir dənə nəşə çəkir, hay nəşə. Kayfın tuta bilmirəm Hə, deyəndə, üzr- siz kayfa kayfa var, elədiniz, yəni yoxsa şey. fikirdən, dərddən elədiniz? Fikirdən elədim mən, and olsun. Yəni Yəni, istəməzdim kayf, o də. biri var, misal üçün adam, Hə, o adətən baxsız siqaret çəkənlər biri yeyib içəndə çəkir. hə. Bir də var ki, başına bir müsibət gələndə. Yox, darıxdırımdan, təklif bir yandan sıxıldım. Övladlar var. Övladım var, 2-dir. Neçə yaşlar var? Bir oğlum var, bir qızım var. Allah salihlərini versin. Köməyi var. İnşallah sağal, işində, gücündə ol, ailəni də bərpa elə. Bərpa eləmir. İnşallah. Bəs niyə görə ailən dağılır? Neyse, biraz qaynanam gəldi, bağışlayın, yəni, üzr istəyirəm. Qaynanam gəldi, biraz söz söhbət, gündə hər şeyə qarışmaq. Mən də üzr dedəkdə, durub dedəmə nə deyim? Bir yana baxsan ki, atadır, var ya da baxsan yoldaşımdır. Yoldaşı atasından deyəcək, atasını çox. Üzr qaldım ortalıqda. Mən heç də deyirəm. Bu statistikaya görə ailələrin dağılma səbəblərinin 90%-dən çoxu kənar müdaxiləyə görədir. Hə, and olsun, yəni qaynana gəlirdi hər gün elə. Nə mən qızıma falan sözü demişsən, nə şillə vurmuşsan. Deyirəm, amma ailə idi, ailədə söz olar. Məsələn, evin içində kişini söyləyirlər. Yəni, qadının yeri var, kişinin yeri. Əhməd qardaşım, nə deyirəm? Səncə ilk ailəsi dağılan sənsən? Yox, Hər ailəsi dağılan narkotik. yox. Çoxdur, mənə kimi bəşidən minlərlə oğlanlar. Nə oldu ki, sən narkotik? Neysə, yəni fikir də, ancaq yəni, başım yəni ton olsun, neysə də yəni fikir. Düz, çox gözəl sual soruşmusunuz. Yəni şey, Asıllı olan insan narkotik.
asılı olmayan Hə. əl atmaz. Sağlam yollar axtarır. Bildiniz nə tər? Bəli. Bizdə sadəcə olaraq xəstəlik. Hətta mən düşünürəm ki, deməli o onu bir ağrı kəsici kimi əvvəldən tanıyıb deyənə və ağrıyan kimi də o ağrı kəsiciyə əl atıb. Deməli belə çıxır ki, ailə dağılandan sonra yox, əslində əvvəl də. Yo, əvvəl eləməmişəm. İçki var imiş. İçki var idi, yəni Ay, ya fərqi yoxdur. Bu içki də Bu ağrı narkotik. kəsici kimi bundan Bəli. istifadə eləmisən. tədavi eləmək. İçki sosiallaşmış narkotiksən. Bax əziz qardaş, bizdə elə deyirəm, gənclər də bu kadrları izləyənlər də bilsinlər. İlk növbədə insanlar içki ilə başlayır. Və bilmək lazımdır ki, içki gerainindən, metamfetamindən heç də zəif, heç də az zərər vurmur. Bəli. Bugünkü gün bizim reabilitasiya sağalma faizinə görə dünyada birinci yerdəyik. Öndə qaraciyərimdə. Lakin içki ən çox, ən bizə belə deyək də, ən əziyyət çəkdiyimiz, ən çətin sağaltdığımız belə deyək, narkotik növüdür. Narkotik adlandırıram. Çünki metamfetaminin hətta gerainin ciyərlərə vurduğu zərər, beyinə vurduğu zərərdən heç də az zərər vurmur içki. Düzdür. İstifadədə də. Yəni siz istifadəçi olmusunuz. Lakin dəyişmisiniz sonra. Birinci başlayıb içkidən, ondan sonra kayfın tutardım. Mən doğru getdiyim mən də şey ağzım yerə dəyincə yəni içmişəm bu gün. ay sən fikir ver bax. Ağzım yerə dəyincə. Bax asılının asılı olmayandan fərqi budur. Sizdə bu asıllıq xəstəliyi olub, əzizlər. Xəstəlik olub deyə adi insanlar da içki Yəni içənlər var da. benim şeylə fikirləşəmir. Dedim ki, to beləncə də sakitləşirəm. Bəzi adam əsəbi adam olan. Mən nə qədər nəsə olanda təsir olur. Özünə bunu elə Sadəcə bilirsən. şey edirsən. Elə bilirəm ki, bu mənim dərmandır. Nə bu mənə olmalı, yayğışmalı. Bax, əziz qardaşım, qardaşları da bəyəxləri maşallah dediniz. Allah Görürsünüz, həqiqətən də maşallah. Bax, onlar da siz yaşayanı yaşayıblar. Lakin proqram bax, gözəl bir proqramdır ki, elə bir beyin formalaşdırır. Kognitiv davranış terapiyası, şuurlu davranış formalaşır. Hətta sizə üslublar öyrədilir ki, o sıxıntı anında o çirkin şeylərə yox, sağlam düşüncə ilə sağlam addımlar atmağa. Yəni çıxış yolun gözəl seçəsiniz ki, nəticə yaxşı olsun, nəticə belə olmasın. İnşallah ümid edirəm ki, hel olacaq Allahın izniyle. Allah sizə. Bu ibrətdir, yenə də qeyd edirəm, bu qardaşın həyatı ibrətdir ki, bu yolu əl atsanız bu vəziyyətə düşərsiniz. Nə ailə qalacaq, nə iş sferası, ətrafda, insanlar arasında olan hörmətinizi itirəcəksiniz, əziz gənclər. Bax, addım atmayın bu yola. Allahdan qorxun, öz həyatınızın qədrini bilin. Elhamdülillah, yəni bir ailənin dağılmağı, məhv olmağı, cəmiyyətin məhv olmağıdır. Ona görə inşallah Ən pis moment pis hansıdır? İndi kim keçmişdə istifadə edir, gözəl başa düşür. Hər gün sən ümidsiz və inamsız bir hal yaşayırsan və özünü o qədər alçaldmış hiss edirsən. Hə, nə bilirəm ki, hamil Lazım deyir ki, qıraqdan kimsə gəlsin, səni söysün. Gecə gündüz özünü o qədər söyürsən. Hə, düzdür. Hə, bu hər gün oynama, hər gün bilirsən. O qədər özünü nifrət edirsən. Hə, belə şey kimi dursan yuxuda, hamı elə başım beləsi var, cim. Elə o rəhsiz adamlar olar, o zibil yığanlar, o vəziyyətdə olursan. Gezən yanında bura gözdən düşürsən. Bazı sevginə buraxmış, ha, mənim qardaşım var. Halbuki əqidəmiz var da hamımızın. Mən dedəm məsələsi sənə sıvaş olub, adla, səlyanla. dedi, Zahir əmi dedi, sizin özünüzün də gözəl sənətkar olmağınız barədə. Hə, özüm Əmi sıvaş dedi. olub, bu işi qalxdı. Amma Əlim qızıldı, yəni qorxan da öyrənmişdim bu vəziyyətimdə, bu dur gedən nəsə sökər, gəl hazır. Yəni inanmam ki, inşallah yaxşı olur. İnşallah. Hə, da əziyyətimiz, yəni Allah eləsin, bu boşa getməsin. Yəni Allah Getməz əziyyətimizi itirməsin. Yəni o bizdə mərkəzimizdə dini leksiyalar var. Qurtuluş Sayın Reabilitasiya Mərkəzi yeganə mərkəzdir ki, Azərbaycanda biz proqrama əlavə eləmişik dini leksiya. Yəni namaz qılasdan yox, dinin təməlləri Allahın bizdən tələb elədiyi, misal üçün Allahın sənin üzərindəki haqqı. Allah səni nə üçün yaradıb? Ailənin haqqı, valideynlərin haqqı. Misal üçün valideyn dünyasını dəyişib Allah rəhmət eləsin. İndi
o dünyasını dəyişdikdən sonra siz nə etməlisiniz? Boynunuza düşən nədir misal üçün? Yoxsa evə Onun üçün baxmalı. dua eləmək, misal üçün. Bəli. Bu kimi övladların haqqı, yəni din də başına ayağa mənəviyyatdır, əlhəmdülillah. Proqramımız da elə demək olar ki, müxtəsər formada Allahın bizdən istədiyi bir şeydir. 12 addım proqramı, həmin bu reabilitasiyasını tətbiq elədiyimiz proqram. Sadəcə biz dini leksiyanda əlavə eləmişik ki, daha da bərəkətli olsun. Çünki başqa mərkəzlərdə, misal üçün meditasiya musiqidirsə, bizdə Qurandır. Quran olan yerdə də bərəkət vardır. Evet, din bərəkət olar. Bəli. Bizim sizdən bir sual soruşmaq istəyirəm. İstifadə dövründə qardaş, ən belə hansı dib yaşamısan da bu sənin üçün? O qədər bir ciddi bir travma olub ki, sən demirsən ki, yox, mən bu narkotikdən qurtulmalıyam, demək mümkün. Danışa bilərsən efir üçün, insanlar üçün, onların üçün. Hə, yəni bu vallahi heç bir şey var ha. Mən fikrimcə heç bir şey yəni sağalmır. Yəni nə kayf dinləməm. Mən yəni bu kayf dövrdə birbaşa ev eşiği valideynin var. Elə bir yəqin hər şey götürürsən də. Yəni iş dövrdə bu durum cümlə düşüm kayfında qalacaq. Onunla tapdım, gedim birbaşa nə şey götürüm. Şəma bir hallanım. Zarəmi məyd olsun sənə. Ağa, Zahirəmi görsün özü. Yəni də utanır da adam, yəni xəcalət çəkirsən də. Bəli. Zahirəmi həcidir, iman əhlidir, ona görə narahatdır da. Yəni utanır da. Zahirəmi ayıf deyən o bax. Hə, yəni mənə yaraşmır da. Yəni orada kişinin yanında gözün başın axır, gedib əmrəkərdir. Əmr deyəcək ya. Elə bu düz ayağa başlayır. Bəli, baxın əziz qardaşlar, əziz gənclər, elə ilk növbədə ibrət götürəndə indi qardaş Zahirəmi dedi. Yəni bu zonanın ağsaqqallarındandır. Əlbəttə, elə dədəmdir o. Gözəl örnəklər var ki, biz ilk öncə Uca Rəbbimiz Quran-Kərimdə bizə peyğəmbərləri örnək göstərir, nümunə. Bəli. Ondan sonra onlara oxşarlar, imamlar, böyük İslam alimləri və şəhidlər, hansısa bir kriminal aləmə mənsub olan bir şəxsi kim örnək götürəcəksə, vallahi zəlil olacaq. Əlbəttə. Ona görə gözəl ad qoyub getmiş şəxsiyyətləri örnək götürsək, hətta övladlarımıza onların həyatından danışsaq, inşallah onlar da çalışacaq ki, o qəhrəmanla oxşasınlar. Nə bilim, hansı bir evlad olsun. Cinayətkara yox. Bəli, insan olsun. Bəli. Və onlar ki, bağlarım gəlib, çağırıram uşağı, yanında görüş ata gedir, bağlıcıya. Yox, hələ gedirəm evə, ana görürsün. 5 dəqiqə olsa hələ uşaqla görüşdüm. Sən işdir də. Ən gözəl. Utanırsan uşaqların gözünə baxan. Ay, utansın, evdəkilərim valla başımı qaldırıb baxam. O boyda arabada şillə atdım. Ağlım başımda dövr etdi. Yəni, heç sonra bir də ayrılmış olalım. Məməni ağzını. Kimə attın? Evdə anama da. Nə danışdın? Həbə, and olsun, o cür başım... Dib deyirsiniz də, deyək, bax, dib budur ki, eşidirsiniz də. Yəni, özüm var, elə vəziyyətdəydim ki, yəni... Neyləsə özüm var, yəni xəsarət yetirib sakitləşməliydim də. Axırı şüşəyə vurdum, uşaqlardan məhkəyə vurlaşalım. Abi işte ivadan belə, dədə qapıya açır, xəstə. İşte öyle axı. Qadın xeylağı məməndir. Qorxur, hər gecəm içəri bir ayvana bəsdir, ürəyimi diksinməyə salmışdır. Hansı bəs hadisə baş verir ki, sən qərar verdin ki, mən qalmalıyam? Hədə bir gördüm, ağım mənlə üzrəndə, nə belə. Tək qalmışsın. Hə, özüm adam yaşamaq da orada. Cümürsə, içmirsə, kimsə azanı yaşamaq. Tək qalmaq özü də bir bunoddur. Adam evli var, elə bir də atıblar sənə qalsa, bu həyatı mən yaşayıram özümdə, onu kimə deyirəm, mən yaşayı yalanlar. Ancaq insan narkotika qurşanında elə bir şeylər baş vacilır ki, istəmirsə heç kim sənə otursun. Hətta kimsə özün çöldə ola azadlıqdasan. Ancaq kartda kameranın içindəsən. Hə, eləmişsən ki, baba səhər dəqiqə Hətta ətrafda kimsə kömək eləyəndə də belə pis olmasın demək. Necə ki, küçədə bir itə kimsə bir kömək eləyər, ac qalmasın, ölməsin, mərhəmət tərəfindən. Hətta kömək eləyəndə o formada, hətta yaxın qohum belə o formadakı belə. Düzdürmü qardaş? Bəli, Allah sizdən razı olsun. Bu qardaşın halı ibrətdir. Hədə işdir də. İbrətdir ki, yəni cəmiyyətdə, toplumun üçün, amma tənha. Nə elədi? İstifadə elədiyi maddələr. Valla bana, mən ondan bir sən də şu kayıf tutanmədim.
Bir dəfə elədim, öz-özümə dedim ki, deyəm, mənə baxın, bəlkə yəni. Çəkilərəm, Nazım mənə rəhmətli qardaşım da yəni bu şeylər. Dünyasını dəyişib. Məşğul olub, ancaq getdi, gəldi türməyə, düzəldi. Mən yəni ki, elə özümə arzulamamışam da, yəni bu yolun yolcusu olum. Allah təala mənə var, elə bilirsən ki, qardaşım da yola gedib, mən də elə bilirsən ki, ancaq istəyirəm mənə xaif tapan. Evdə Məhəmməd İşağı var, o lamıskası bəlkə 3 ay yoxdur. Və otağı var, lamıska vurmayan ərinlə də duran bir də o lamıska çıxan orasına. İstəyirəm kim deyil yəni. Yəni öyrəşmişəm də gəldim elə tapıram yerimə. Yaşayışımı da görəsiniz də orada yəni vəziyyət. Mərkəzimizdə Yəni belə də qardaşlar kimi- olmuş kimi. Əhməd, mərkəzimizdə bu qardaşlar kimi bax gördüyün 30 nəfərə yaxın işçi heyəti var ki, hamısı bizdə sağalanlardandır. Əlhamdülillah. Sağ olasın. Böyük bir nümunələrdir. Sizə qıraqdan hansısa bir belə deyək də məktəb qutarıb qalışıqlı gəlsin, otursun, bu şeylərdən xəbərsiz yox, elə yox. Bu həyatı yaşayıb Görəm. ağ günə çıxıb sağalmış bu kimi qardaşlar sizin üçün qarşınızda nümunə olacaqdır. Siz də bax bu nümunələri bundan sonra gözəl qardaşımsınız. Hamınızı mən də İnşallah. sizləməyəm valla. bizdə Hər qardaşlar oğlan yəni bu şey eləmir də. Yəni oraya da gedib çıxmaq üçün gərək insan kimsəmsə vasitədir. Allah sizi yəni Allah bir dəyə qurban olduğunda, hə. Bu da bir şansdır sizin üçün. Allah yəni sizi yetirməsin. Bir şanslı bir qapı da aslında. Hə, Bilirsən kişi kimi, Allahın köməyi. bunlar da qardaşlardır, bir ailənin. Allah sizi var etsin. Gəlirsən, Hani çay bir də o çay bir də narahat olmayacaq. Bizdən Yox, narahat bir də çay şeylər. yox, bilirəm. Mən də bir də çay Zahir əmi Allah razı olsun bizə. Bərk qeyd etdiyim kimi Səlyan şəhərindəyim. Allah razı olsun Zahir əmi məlumat verdi, bildirdi ki, qardaşım əziyyət çəkir, imkanı yoxdur, gəlsin lazım və Kurtuluş Həyatda Sənətçıl olaraq çöldə narkoman qalmasın kampaniyamız davam edir. Gəlmişik Əhməd qardaşı axtaraq müalicəyə Allahın iznilə. İnşallah ümid edirik ki, dəyərləndirəsiz inşallah. Gəlib hətta sağlandan sonra cəmiyyət üçün, yaşadığımız ətraf üçün faydalı bir qardaş olarsınız, ailə üçün. Necə ki, gördüyünüz qardaşlar ki, bizlərlə gələn, hamısında bu bəla, bu problem olur. Lakin bugünkü gün əlhamdülillah faydalı işlərlə məşğullar. İnşallah ümid edirik ki, siz də o qardaşlarla olasınız. İnşallah. Biz əlimizdən gələn eləyəcəyik, siz də dəyərləndirəsiniz Allah'ın izniyle. Sağ olun, Allah köməyiniz olsun, Allah sizdən var olsun. Allah sizin ağzınıza satsın, Allah bu Əhməd balamızın da köməyi olsun. Sizin kimi qardaşlar da həmişə o həyat olsun. Sən də qeyd Əhməd, qardaşlar bir ailə kimi nə lazımdır, dəstək olacaqlar Allahın köməklə. Bir kişi kimi, bir oğul kimi öz evi inşallah qaydarsın. Çox sağ olun, Allah razı olsun. Bayaq bir şey vurğulamaq istəyirəm. Qardaşla söhbət edirik, narkotiklə bağlı. Qardaş deyir ki, mən şükür olsun Rəbbimizə o qədər problemin içinə düşməmişəm, iynə vurmuram. Ya sizin üçün xırda gəlməsin, əgər siz iynə vurmuşsa, çəkirsiniz ya iynəyirsiniz, o demək deyil ki, siz narkoman deyilsiniz, ya geroin istifadə eləmişsiniz, ya kakao istifadə. Bax, qardaş, çəkir, düzsünüz, vaxt çəkir. Hər şey bir nədən başlayıb, nə işədən başlayıb. Buyurun, nəticə budur. Qardaş bu düşün də belə bir dibə düşün. Qana düşün, istəyirsən onu çək, sən iynə, fərq eləmir. Düşür qana və tələb edirsən. Kristal fikirləşməsən də, orada hələ qarşı istəyəcəm, gəlməyəm. İnşallah. Biz Əsas iş o. O da hə, o da işdə öyle. Bu da ameliyata gedib. Nə lazımdır? Bu kəssinlər. Hətta mən bir şey qeyd etmək istəyirəm ki, kişi Allah rəhmət eləsin, dünyasını dəyişib, evin kişisi olaraq siz idarə eləməlisiniz, dəstək olmalısınız. Əziz gənclər, bax, uzun sizə deyirəm. Bax, bu kadrları çəkilir, işıqlandırır ki, siz ibrət alasınız. Yəni, günləri bu qardaşın yaşadığı bu halı siz yaşamayasınız. Yəni, bu ibrət alasınız ki, yəni, addım atsanız nəticədə belə olacaqdır.
İnşallah indi Əhməd qardaşımız da başına gələnlərdən görüşər, çəkiliş edir, geniş formada ki, gənclərimiz bu bəladan uzaq dursun. Bir daha sizə öz minnətdarlığımızı bildirəcəyəm. Allah köməyiniz olsun, var olun, Allah canınızı sağ olsun. Minnətdarıq. Allah sizdən də razı olsun ki, Əhməd, biz sizə minnətdarıq ki, məlumat verdiniz. İnşallah biz adətən Bakı, Sumqayıt, o ətraflarda götürürük, amma rayonlardan birinci dəfə gəlmişik. İstəyirik ki, hər rayonda belə götürək bir ibrətli bir qardaşlar olsun ki, sağ olsunlar, başqaları ibrət alsın. İnşallah. Kardeşlerle sünnetine Allah olursun. Maşallah. Kardeş olanları davet inşallah. Bir dəqiqə. Qardaşlardan istifadəçi oldular, amma bu günləri əlhamdülillah bax, xeyir zəmindədirlər. Çinə hətta başqalarının bu bəladan qurtarmaq üçün xidmət edir. İnşallah siz də onlardan olarsınız. Söz verirsiniz Əhməd qardaş. İnşallah. Söz. Allah müvəffəq eləsin. Biz də inanırıq sizə. İnşallah ümid edirik ki, bizim əmrimiz kimlər gətirin yerə vurmaz.